Lənkəran rayonunun Zövlə kəndində həmişə yaşıl ağaclar kəsilir. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Bildirilib ki, yeni təmir edilmiş məktəbin qarşısındakı həmişə yaşıl ağaclar kəsilir. Məsələ barədə Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə əlaqə saxladıq. YTS-nin mətbuat katibi İradə İbrahimova Oxazın sorğusuna cavab olaraq bildirib ki, Lənkəran rayonu Zövlə kəndindəki məktəbin qarşısında ağacların kəsilməsi ilə bağlı sosial şəbəkədə yayılmış məlumatlarla bağlı Dövlət Ekoloji Təhlükəsizlik Xidmətinin yerli qurumunun əməkdaşları tərəfindən hazırda araşdırma aparılır. Nəticə barədə məlumat veriləcək.